Salam, qeyrətli Azərbaycan xalqı. Bugün akşam 00:50'den itibaren Kəlbəcər rayonunu ermənilər ateşə tutub. İki əskərimiz yaralanıb. Bəli, hələ rəsmi məlumat yoxdur ki, şəhidimiz var. Yəni, bu nə deməkdir? Bu İlham Əliyev, Gorbagor oğlu bəs deyirdi ki, ermənilər daha silahları yoxdur, sursatları yoxdur. Bəs görəsən, İlham Əliyev Moskvaya gedəndə nəyə görə Vladimir Putinə, öz dayısına, atasına demədi ki, ay Vladimir, sən nəyə görə erməniləri silahlandırırsan? Nəyə görə İran tərəfə bildiriş vermir, xəbərdarlıq edilmir ki, sən nəyə görə erməniləri silahlandırırsan? İlham Əliyev yeni qurbanlar axtarışındadır. Ona görə də öz evladlarınızı müharibədən kənarlaşdırın. Bəli, çünki hər bir Azərbaycanlı bəyəsi bizim gələcəyimizdir. İlham Əliyev üçünsə olar, heçdir. Bəli, əgər belə olmasaydı, qazilərimiz döyülməzdi, söyülməzdi, polis zorakılığına məruz qalmazdı. Bəli, şəhid bulanları büyükləri Mingəçevirin icra məhsulunu söktürüb, elənsini söktürməzdilər, şəhidin plakatlarını yığışdırmazdılar. Çünki bunların qanı erməni qanıdır. Bunların xislətləri Azərbaycanlıdır. Bunlar qeyrətdirlər. Ona görə də Azərbaycan xalqına səslənirəm. Öz əskərinin yanında ol. Yaşa Azərbaycan əskəri. Səninlə mən fəxr edirəm. Amma İlham Əliyevin qurbanı olmaq.